Rəqib yaxınlaşa bilmir. Amma indi Şahruddin səhv edir və hesab açılmadı. Yox, Əlonin müdafiəçilərimiz ardıcıl iki dəfə məhlul ama üçüncü zərbənin qarşısını alma mümkün olmadı. Hostika ilk oyunda meydana sonradan daxil olan futbolçu. Bəzən ayaqla yaxşı oynadığına görə azarkeşlər də oltu səsləriylə Turala mani olmağa çalışırlar. Amma hələ ki heç bir həyəcan görünmür Toral Bayramovda. Bayramov yaxınlaşdı və gol! 1-1 Toral Bayramov ilk hissənin lap sonlarında hesabı bərabərləşdirir. Tempa. Ev qapı qarşısına daha bir ötürmə və gol! Yasin Benziya Qarabağ 2-1 hesabı önə keçir maçın 55-ci dəqiqəsində. Boş qapı önündə idi.